Qafqazın mirvarisi Şəki şəhərindən Euronews telekanalının hazırladığı reportajda da söhbət açılır. Bilirlər ki, Şəki şəhəri Böyük Qafqaz dağlarının ətəklərində, Böyük İpək yolunun üzərində yerləşir. Bura qədimdən indiyə kimi ticarətçiləri özünə cəlb edən məkan olub. Şəkinin tarixi haqqında danışan telekanal əməkdaşı bildirir ki, 15-ci əsrdən Azərbaycanın bu şəhəri öz ipəyi ilə məşhurlaşmağa başlayıb. Beləliklə Şəki bütün Qafqazın ipəkçilik mərkəzi olub. 1861-ci ildə burada dünyanın ən iri ipəkçilik fabriki inşa olunub. Daha sonra qeyd olunur ki, əllə toxunan xalçalar şəhərin ən sevimli məhsullarından sayılır. Xalça iplərinin rənglənməsində təbii üsullardan istifadə olunur. Məsələn, bu ipliklər qırmızı soğanla boyanır. Təxminən 8 aylıq əl əməyinin nəticəsi olan bu xalça sanki sənət əsəridir. Fabrikdə müasir texnikadan da istifadə olunur. Burada istifadə olunan ipliklər fabrikin istehsalı olan ipəkdən hazırlanır. Şəki Xan Sarayından danışan Euronews əməkdaşı qeyd edir ki, zərif vitrajları olan Şəki Xan Sarayı da məşhurluğunu ipək sənayesinə borçludur. Maraqlısı odur ki, bu vitrajlar İtalyan tacirlərinin ipək ticarəti üçün gətirdiyi rəngli şüşələrdən düzəldilib. O da bildirilir ki, bu möhtəşəm saray Hüseyin Xan tərəfindən 1762-ci ildə inşa olunub. Daha bir maraqlı məqam ondan ibarətdir ki, 9 il öncə Dünya Bankı tərəfindən təmir olunan sarayın tavanları heç bir mismar və yapışqan istifadə olunmadan bərpa edilib. Euronews əməkdaşı deyir ki, hər bir ziyarətçini özünə heyran edən bu saray nazim hikməti də çox təsirləndirib. Reportajda Azərbaycanda zəngin ənənələrə malik məkan çayxanadan da danışılır. Qeyd olunur ki, burada çayın özünə məxsus içilmə qaydası var. Orta əsrlərdə mövcud olan inanca görə çayı şəkərlə içmək zəhərlənmənin qarşısını alırmış. Çaya qatılan kəkli otu və nanədən daha gözəl bir ətir ola bilməz. Çay Şəkidə ən müqəddəs nemətlərdən sayılır.